Salam, sabahınız xeyir olsun əziz tamaşaçılar. Hər birinizi xoş gördük bu çağda, bu saatda. Həftə içi 5 gün söz verdiyim kimi yenə sizlərlə bərabərəm. Bugün ikinci gündür, 14 fevraldır. Bir vaxtlar belə bir həqiqətən də o durumda 14 fevral dedilər sevgililər günüdür. İndi artıq sevgililər günümüz deyişib, amma bir daha hər birinizi salamlayıram. Hər birinizi can sağlığı arz edirəm. Bugün həftənin ikinci günü Space kanalında. Bu günləri yeri gəlmişkən hərbi havalar, hava qüvvələri günüdür. Həqiqətən də bugün münasibətilə hərbiçilərimizi salamlayırıq, can sağlığı arz edirik. Bizim pilotlarımızı salamlayırıq həqiqətən də bu çağda, bu saatda. Ümumiyyətlə, hər verilişi başlayanda mən buradan özümü tuturam şəhid valideynlərinə. Şəhid valideynlərinin əllərindən öpürəm. Sizə can sağlığı arz edirəm. Şəhidlərimizin yeri onsuz da cənnətdir. Qazilərimiz var. Onlara can sağlığı arz edirəm. Nurlanım, Rəşadım həqiqətən də hər zaman ürəkləri məni iləndir, zənglər elirlər, danışırlar və onların simasında bütün qaziləri salamlayıram. Allah canınıza dəyməsin deyirəm. Çünki siz həqiqətən də canınızı o yollarda qoymuşsunuz, Qarabağda qoymuşsunuz ki, yarım candır bu qardaşlar. Həqiqətən də onların qulluğunda hər bir Azərbaycanlı dayanmalıdır. Bəli, bu günləri ikinci gün, bu dünən birinci gün idi, dünənlərdə hər bir kəsə salamladıq. Həqiqətən də keçmiş olsun deyirik ümumiyyətlə, həm Azərbaycan üçün, həm qardaş Türkiyə üçün. Bugün yanımda Hüseyn Mərdanzadədir, bizim peşəkar aşbazımız. Balaxanı kəndini buradan salamlayıram. Balaxanı kəndinin gözəl oğlu da həqiqətən də hər zaman demişəm bu oğulla fəxr edin. Çünki doğrudan da bu balı ilə, bu evladla mən fəxr edirəm sözün əsl yaxşı mənasında ki, çox maraqlı yeməklər hazırlayır. Həqiqətən də dadı adamın damağından gedmir. Sən xoş gəlmisən əzizim. Salam, sabah xeyir. Şükür Allah, yaxşıyam. Mən də hər bir kəsi salamlayıram buradan. Aysa, maşallah görürəm. Belə əladır. Bugün azuqalar var. Bugün deməli talış mətbəxinə, yəni üst tutmuşam. Lənkəran talış mətbəxi. Bakını qutardın, abad elədin, indi keçdin talış. Bakıdan keçdik yavaş-yavaş bölgələrimizə inşallah. O da dədəli, o da elə mənim oğlan. Yeri gəlmişkən salamlayıram mənim iş yoldaşım, dostum, qardaşım Şahmar var. Nərimanabad kəndindən, Lənkəranın ailəsi ilə oturub baxır, salamlayıram hamısını. Və bugün bir qüsur olsa mənə deyərlər də. Liman saydır da. Bəli, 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 oradadır. Salamlayıram hamısını, bütün talış bölgəsini, zamanını salamlayıram, sabahınız xeyir olsun. Bugün də deməli, Şamı hazırlayacağım mənə. Sən bilsən, ora salam gedəndə 2 dənə balıq gəlir. 2 dənə balıq, görək də gələcək, gəlməyəcək. İnşallah. İnşallah gələr. Buradan həqiqətən də mən talış bacı qardaşlarımı salamlayıram, həqiqətən də. Çox gözəl nemətləri olur talışların. Ona görə də hərdən yolum düşəndə, yolum azanda, bax-bax-bax, orada əyləşmişəm, orada yemişəm, həqiqətən də sözün nemətlər bizdən olmaq. Salamlayıram, sizi bağrıma basıram. Talış, bacı qardaşlarım, eşq olsun sizə. Bəli, Hüseyn Mərdanzadə bugün gözəl bir nemət hazırlayacaq. Odur ki, bizdən ayrılmayın. Telefonlarımızı bilənlər bilir. Sadəcə bizim efirindən çox xahiş edirəm. Həm İnstagram səhifəmi. Həm telefonlarımızı xatırlayaq, çünki insanlar zəng eləmək istəyir bizə, həqiqətən də öz fikirlərini, arzularını bizi ilə bölüşmək istəyir. Kimisə ad günüdür, şad günüdür, böyük hürmətlə həqiqətən də salamlayıb və təbrik eləməyə hazırıq. Art, sen, mən, bəh, demək düyünü süzürsən ora, süzməyi kimdən öyrəndin? Süzməyi nənəmdən. Yəni ki, suyun içində bıraxdı da onu, hə? Bəli, bəli, bunu suyun içində göndərdik biz. İnşallah, demək, biz Şamı Deməli, Şamı yeməkdir, Malatindən hazırlanır. Deməli, talışların çox qədimi bir yeməkdir. Çox qədimi, çox qədimi. Hətta belə demək olar ki, yaddan çıxmış bir yeməkdir. Bəlkə də hansısa evlərdə indi kimsə yaşlı insanlar bunu pişir, amma cavan nəsil bir balaca bunu yaddan çıxardıb. Ona görə də Allah Şahsiyon ustamıza rəhmət eləsin. Allah onu rəhmət eləsin. Bəli, ondan gəlib, bərpa eləyibdir bu resepti. Çox qonağım olmalı. Mən çox süfrə proqramları aparmışam, belə də bütün televiziyalarda da. Amma bugün çox doğrudan da şadam ki, sən o kişini yad eləyirsən. Özdə bir sən başqa bir kişi idi. Hara gedərdi, hətta İçəyi şəhərdə də bir arada işlədi. Dedi ki, ala, gəl, dedi, oranda yeməklərində bax, gələn. Mən çox münasibətim olmayıb, bir-iki dəfə görmək şansım olub ona, ünsiyyət olub. Amma çox şadam, həlbəttə ki, peşəkardır. Və bugün, deməli, Şamı hazırlayacağım mən. Şamı mal ətindəndir. Mal ətini götürmüşük, biz bugün 500 qram mal əti götürmüşük, istifadə eləmişik. Yəni, yağsız, təmiz, tikə yağsız və ona harisa bir 100 qram quyruq qatırıq. Bunu deməli, nə edirik? Bunu mal ətini xırda-xırda kubiklərlə doğrayırıq və ondan sonra suda yarı bişmiş hala gətiririk bunu. Yəni, tam bişməməlidir bu.
Ve ondan sonra biz bunu deməli ət çəkən maşından çəkəcəyik. Buna neler əlavə edəcəyik? Qırmızı soğandan istifadə edirik, sumaq, yumurta və yağdan istifadə edirik. Bunu deməli maşından çəkəndən sonra qarışdırırıq. Yumuru-yumuru belə girdə kotletlər hazırlayırıq və onun yanında da qarnir mütləq plov olmalıdır. Plovun hansı növü olur olsun, ümumiyyətlə Azərbaycan plovlarla zəngindir. Talış bölgəsi də plovlarla zəngindir. Kimin ürəyi nə istəyirsə onu eləsin. Mən bugün deməli düyü dəmləyirəm Gülşəhriyə ilə, makaronla Gülşəhriyə ilə plov dəmləyirəm. Belə bir qarışımda bu da yanında, deməli şamı da yanında olacaq. İkincisi də qoz küküsüdür. O da talış mətbəxidir. Qoz küküsünə də deməli bizdə qırmızı soğandan istifadə edirəm mən. Qoz ləpəsi, yumurta, alça turşusu, qarğıdalı nişastası və kərə yağı təbii ki olmalıdır mütləq. İnşallah gedişatda da bunu eləyəcəm. Ümid edirəm ki, bugün gözəl bir nemətlər həm sizə, həm də ki xalqımıza təqdim eləyə biləcəm. Mən sənə bir söz deyim, Maysir. Həqiqətən də damarımı tutmuşsan. Yeməklərdə mən biraz çox kaprizliyəm. Yəni, hər yerdə, hər yeri yeməyi bəyənmirəm. Amma o nəbzi tutmuşsan, o qoxunu verirsən o yeməyin içində. Yəni, o gözəl azıqədir. Həqiqətən də mən balaxanada da oldum, biraz orada gəzdim. Dedilər ki, çox sağ ol ki, sağ ol, baxırıq hər gün sənə, Çingiz mənim çox ləzzətlə. Yəni, bizə artıq ora cəlb eləmişsən ekran qarşısında, 11-in yarısını gözləyirik. Və dedilər ki, çox sağ ol ki, sən də maşallah seni bura dəvət eləmişsən. Təşəkkür edirəm. Sən doğrudan da o qədrin bilir ki, həqiqətən də. Çox maraqlı insandır və gözəl əl qabiliyyəti var. Buradan ailəyə də salamlayıram, gül bağlarımı öpürəm. Diqqət ekranlara, menyumuz hazırdır. Menyuya baxın, bizdən ləzzət alın. Həmən getdik. Təşəkkür edirəm. Hər bir kəs bu məqamda bizə baxır, bizə zəng gelir. Daimi tamaşasımız Famil, həm Hüseyin Mərdanzadəni və həm də mənim şəkilimi çəkib. Famil, çox sağ ol. Təşəkkür edirəm. İsrail'dən bizə yazırlar. Çingiz müəllim, kanallarımız çoxdur. Sağ olun ki, bax, belə bir veriliş həqiqətən də biz sizə baxırıq. Telefon xəttində tamaşasımız var. Salam belə ki. Balaxanı kəndindən. Alo. Alo. Can Balaxanı kəndi. Salam belə ki. Salam əleyküm, Çingiz bəy. Necəsiniz? Çox sağ olun, yaxşı olasınız. Allah razı olsun. Çox gözəl verilişdir. Həqiqətən də hər gün buna baxırıq biz. Hüseyin də salamlayıram bizim kəndçimiz. Aleyküm salam, sabahınız xeyir olsun. Vüqarın sesini oxşayır. Vüqardır, Balaxanda. Oğulsan da, özüm örüm oğulsan. Mənim pulumu açan verəcəksən, Vüqar. Allah qoydur, inşallah. Salamlayıram Müqar, sabahın xeyir olsun Müqar. Sabahın xeyir olsun mənim qardaşım. Allah sizə can sağlığı versin. Çox gözəl verilişdir, baxıram hər gün. Hələ xot deyən kimi dedim, birinci mən yığacağım bugün bura. Qulaq asəyə Müqar. Aycan. Gün ortaya canıva azlar dəyməsin. Gün ortaya arvət şixəli üçün nə hazırlayıb? Harada istəyirsiniz, ne deyirsiniz, qulluğunuzdayam. Yox, oğuz evdə nə hazırlanır gün ortaya? Gün ortaya yarpaq dolmasıdır bugün. Yarpaq dolması, əla, xırda. Xırda. Əla, öpürəm səni, bağırma basıram. Çox sağ olun, Allah sizə sağlıq. Qatığını, sərmisağını bol elə, bəlkə yolumuz azdı, gəldi. Qapının rəngi. Qapının rəngi bilirsiniz də, yəqin ki. Nə deyik? Bilirsiniz də qapınızın rəngi. Yox, indi sən bir də rəngini qoy, cəmaat da eşitsin. Qarışdı mı?
Qəhvəyi rəydə. Yaxşı, bəli, yaxşı. Yaxşı, hazır ol, yine pullarımı da qoy qırağa gəlirik inşallah. Dadaş bala təsvir elə inşallah. Çox sağ ol, minnətdaram. Balıxını kəndindən Vüqar idi bizə zəng eləyən daimi tamaşaçımız, həqiqətən də dostumuz. Bu verilişə inanın ki, artıq kişilərin əksəriyyəti bu verilişə baxırlar. Mən hiss edirəm bunu. Deyirlər ki, ay Çingiz, mən nə yaxşı bu proqram var. Həqiqətən də bu çağda, bu saatda demişəm, yenə deyəcəm. Sözün əsl mənasında bütün kanalları zəhd edirik. Hər bir kəs bizə baxır, bizdən zövq alır, bizim nazımızı çəkir. Çünki biz də hər bir Azərbaycanlı üçün, hər bir xalqımız üçün çalışırıq. Həqiqətən də bu çağda, bu saatda. Həftənin ikinci günüdür, bir daha deyirəm ki, 11-in yarısından 12-yə qədər sizin huzurunuzdayım. Və bir anlığa mən buradan anaları, bacıları, xalaları, bibiləri, əmiləri, dayıları, nənələri, babaları, hər bir kəsi buradan salamlayıram. Qonşuları, imkan varsa ləbələ kvartirantları. Hər birimizi salamlayıram. Həqiqətən də bu çağda insanlar bizə baxıb ləzzət alırlar. Çox sağ olsunlar, minnətdarım. Yenə yazırlar bizə. İnstagram səhifəyə yazırlar. Yəni dostlar yazır, zəng edirlər. Həqiqətən də elə insan var ki, zəng eləmək istəyir, mənim mobil telefonuma danışmaq istəyir. Amma buradan demək istəyirəm, bizim telefonlarımız var. O telefonlara zəng edin. Efirdən mən sizinlə danışa bilmərəm bu çağda. Yəni zəng edin, fikirlərinizi bizimlə bərabər bölüşün. Mərdanzadə, Hüseyn Mərdanzadə bizimlə bərabərdir. Mən buradan ümumiyyətlə bizim mətbəxin, Nuşucan proqramının bütün peşəkar aşbazlarını salamlayıram. Həqiqətən də. Gülara xanım Kərimova bu çağda, bu saatda. Eşq olsun sənə deyirəm, var olasan, yaxşı ki varsan. Sara xanım Müzəffər, Nazlı xanım, Duzlu xanım, Könül xanım. Vallah, billah, Mətanət xanım Bərdədən. Çox sağ olun, nə yaxşı ki varsınız. Allah canınıza dəyməsin ki, vallah, bizim proqramda bizimlə bərabər həqiqətən iştirak edirsiniz. Artıq insanlar bu proqramdan səhər sərəfdə üçün 5 gün zövq alırlar. Neynirsən Mərdanzadə? Maşını qoydun oraya. Gözləyirəm ki, rəqiblərini tərifləyib qutarasan əmi. Mən də maşını işə salım. Sonra deyəcəklər ki, əmi bizim adımız çəkəndə maşını işə saldın, imkan vermədin. Ay, yox, yox. Biraz söz eləyəndilər. Hamı səhər çoxdur. Mən hələ ki, bilirsən ki, o səhifəmə qoymuşam sizin şəkili Gülara xanımla. Vay, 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 Sara xanım, əllərində oxlu diyanmısan, başı aşağı. Bəli, demək, əti çəkirsən orada. Əti çəkirəm, deməli, bayaq dediyim kimi, yarı bişmiş mal ətini tam bişirmirik ki, quru olmasın. Yarı bişmiş vəziyyətdə və quyruq da yarı bişmiş vəziyyətdə olur. Mən indi bunları ət maşından çəkirəm, əmi, icazı versən də. Xahiş edirəm. Aha. Mənim də o vaxta kimi bir təbrikim var. Hərbi hava qüvvələrində sərhəd qoşunlarında Ceyhun var Kazımov, helikopter pilotu. Buradan Sənan, bizim balamız, Sənan montajçımız ona salamlar göndərir və təbrik edir. Ümumiyyətlə, kim, həqiqətən də, vallah billah, bax, bizim pilotçularımıza eşq olsun deyirəm, var olsunlar, ayırmıram. Nə varsa Azərbaycanda bizimdir. Tərlanın da bir dostu var, o da helikopter pilotudur. Amma deyə bilmirəm, haradadır. Anarı təbrik edirik. Bülbülə kəndinin pilotudur. Həqiqətən də Bülbülə kəndi də fəxr eləməlidir ki, belə bir anar kimi pilotumuz var. Odur ki, buradan üzümü tuturam sizə. Kimin ad günüdür, şad günüdür, həqiqətən də biz paxıl deyilik. Ona görə hər bir kəs müraciət eləsin bu çağda, bu saatda bizə. Böyük hörmətlə hər bir kəsi təbrik eləyək. Bir daha mən buradan vurgulamaq istəyirəm. Bizim çox böyük sənətkarlarımız bu verilişi izləyirlər. Mən onlara bu çağda, bu saatda can sağlığı arzu edirəm. Bizim Respublikanın əməkdar artisti Zakir Mirzəyev, qarmon ifaçısı, bilirəm ki, vallah, billah, ürəyi bizi ilə bərabərdir bu çağda, nəvələri ilə, ömür gün yoldaşı ilə. Zakir müəllim, mənim əziz qardaşım, buradan salamlayıram sən. Hökuməri kəndindən Ədirza müəllim, gözəl klarnet ifaçısı, bu çağda bizə baxır. Razı Şükürov, Respublikanın əməkdar artisti, deyir ki, sırazı görmüşəm, onu sırağa günləridir. Ay qardaş, sən qocalmırsan. Heç vaxt yaşıyı bildirməkinə. Kim soruşdu, dindən 30-35-40 arası yaşım var. Odur ki, minnətdarımızı bildirəm sizə. Hər bir kəsə bu çağda bizə baxan insanlar. Verilişimizin baş sponsoru Siyəzən Dadlı Toyuqlarıdır. Siyəzən Dadlı Toyuqları 1984-cü ildən bəri ağzınızın dadına uyğun məhsullar istehsal edir. İstehsal prosesində keyfiyyət, gigiyena qaydaları, üzü qibləyə, halal kəsim normalarına xüsusi diqqət göstərdiyi üçün illərdir ki, hər kəsin sevimlisidir. Elə mənim də sevimlindir, həqiqətən də. Siyəzən Dadlı Toyuqları keyfiyyət üzrə sertifikata, kəsim prosesində müasir standartlara və halallıq üzrə hər il yenilənən sertifikatlara sahibdir. Yeməklərinizin əvəz olunmaz ləzzəti təbii ki, Siyəzən Dadlı Toyuqlarıdır. Təşəkkür edirik verilişimizin baş sponsoruna. Bəli, əziz tamaşaçılar,
yaxın qonşu olan Obba dediğimiz obada endirimler var. Həqiqətən də 3 fevral tarixindən Oba Market'də 1 litrlik Zateya günəbaxan yağı 3 manat 95 qəpiyə. 200 gramlıq Tez, Pleje, Sunrise çayı, qara çaylar çeşidləri 3 manat 35 qəpiyə. 2 kilo yarımlıq Lovbe yuyucu tozu isə cəmi 4 manat 49 qəpiyə. 500 millilik Eldor şampunu çeşidləri isə cəmi 4 manat 99 qəpiyə əldə edə bilərsiniz. Siz də yolunuzu obadan salın ki, bu obadan endirimlərdən yararlana biləsiniz. Bizim harika sponsorumuz var. Harika sponsorumuz var. Həqiqətən də onun çeşidləri, harika makaron və un brendləri həqiqətən də dəhşətli bir şeydir. O həm qablaşdırılması, həm makaronları ayrı-ayrılıqda böyük bir sevgi ilə hazırlanır. O bir paket sevgi evdə pişəndə aləm deyir bir-birinə də. Harika qoxular gəlir həqiqətən də. Nə pişirirsənsə pişir bunu ilə həqiqətən də. Şorba da harika olur, yemək də harika olur. Bu günləri biz, məsələn, aşımıza gül şəhriyə qatacaq. Görün nə olur? Bəli, harika olur. Bəli, sponsorlarımıza dərin təşəkkürümü bildirəm. Sağ olsunlar, var olsunlar. Bu çağda, bu saatda bizi ilə bərabərdirlər. Bizdən ayrılmayın, bilirəm də ayrılmırsa. Həqiqətən də bu çox maraqlı proqramdır. Özüm də bu proqramdan ləzzət alıram sözün əsl mənasında. Çünki bu mənim qanımda, canımda var ki, illərdir ki, bəli, hətta Tərlan purt arxasında maşallah şeylənir özü üçün, həmişə şeylənsin. Tərlan mənim balamdır, həqiqətən də bizim rejissorumuz Cabirdir. Səs rejissoru Yadigardır, operatorlarımız cavan uşaqlardır, həqiqətən də. Çox ləzzətlidir bu verilişimiz, həqiqətən də çox bu verilişdən də ləzzət alan insanlar var ki, artıq telefonum susmur, yenə yazırlar, yenə zəylər var, zəyləri də eşidəcək təbii ki, telefon xəttində hal-hazırda tamaşaçımız var, bir dəqiqə vaxtımız var, reklamlara ayrılırıq. Salam belə ki. Alo. Salam mələküm. Salam, salam, xoş eşitdik. Ama bizim məlum səs efirə gitmir. Eşidirəm sizi, buyurun siz danışın mənə, rahat danışın. Alo, vay vay vay, qoxdu deyəsən, qoxdu, elə bildi ki, mənə danışmır. Belə şeylər də olur həqiqətən də. Hal-hazırda Gülara xanım Kərimova yazır ki, Çingiz müəllim çox ləzzətlidir. Mənim balam, Gülara xanım çox sağ ol, inşallah sənin də yerin bu mətbəxtə görsənir. Hətta səni salam deyir. Bizim ümumiyyətlə... Salam göndərim Gülara xanım, ümumiyyətlə hər birinə salam göndərim. Gülara xanım deyəndə Mərdanzada bir bağlaca başını qaldırır, qaşını qaldırır. Ümumiyyətlə, amma sən Mərdanzada deyəndə görürsən ki, həm Sara xanım burada, həm Gülara xanım deyir ki, o qədər yaxşı yeməklər pişiririk, hələ sən məhz onu tərif deyirsən. Valla, hər bir özün əlinin duzu ləzzətlidir, həqiqətən də. Mənə üçün çox maraqlı insanlarsınız, hər bir özü oradan da Space kanalında mənim doğmalarımsınız, odur ki, hər bir özü bağrıma basıram. Belə, yavaş-yavaş vaxtımız nəyə gedir? Reklamlara biz çıxırıq yavaş-yavaş. Bəli, təbii ki, müəyyən məqamlar var ki, reklamsız bir günümüz olmasın. Bəli. Bizdən ayrılmayın. Reklamlar gəlir Space kanalında. Reklamlardan sonra həmən sizlə bərabərik. Nə deyirəm? Nuşu, can! Canım Azərbaycan! Can Azərbaycan! Eşq olsun Azərbaycanımıza. Getdik. Reklamlar gəlir. Baxın, ləzzət alın. Siyazən dadlı toyuqların baş sponsorluğu ilə Nuşu, can reklamlardan sonra davam edir. Əziz tamaşaçılar, bir anlığa bir də yad edeyim sizə. Çox xahiş edirəm hər birimizdən. Bu arada, yəni təbii ki, bir neçə günləri biraz fasilə verək. Özünüz bilirsiniz ki, mən neçə vaxtı özüm də sönmüşdüm bu verilişlə bağlı. Amma biraz, yəni bu ad günləri ilə bağlı, bu neçə günü, yəni bir-iki günü hələlik ki, deyən. Özünüz bilirsiniz ki, qardaş Türkiyədə bu hadisə ilə bağlı yarı canımız, burada desək də, gülsək də yarı canımız, məhz qardaş Türkiyədədir həqiqətən də. Yəni fikirlərimizi söyləyin, arzularımızı deyin, nəsə bir niyyətiniz var, evdə nə hazırlayırsınız, ondan danışın. Kimin kimə borcu var, ondan danışsın. Məsələm deyirəm. Mən siz ümumiyyətlə başa düşürəm ki, veriliş həftə içi 5 gün gedəndə, yəni show proqramdır ki, artıq bir üzümüz gülürsə, bir üzümüz həqiqətən də, bir üzümüz Türkiyə üçün də kədərlidir. Qardaş Türkiyə üçün həqiqətən də. Oradan gələn biz məhz xoş xəbərləri gözləyirik ki, hər gün nəsə kimisə gözləyək ki, salamatdır, kimisə sağ çıxıb, zarafat döyür.
Düzdür, həqiqətən də Azərbaycan xalqı, Azərbaycan dövləti Türk xalqının yanındadır həqiqətə. Ona görə də yəni biraz toparlanmağa kömək eləyəcək həqiqətən də. Yenə də qalxacaq inşallah. Yenə də hər şey orada düzələcək inşallah. Biz qalxacaq inşallah, sağlıq olsun həqiqətən də. Qoy bizim düşmanlarımızla, bizdə istəməyənlər də görsün ki, biz onsuz da hər zaman demişik, qürurlu xalq olaraq hər zaman özünüz bilirsiniz ki, ümumiyyətlə, hər bir bizə qardaş deyən hər bir ölkənin yanındayıq həqiqətən də, o cümlədən də qardaş Türkiyə. Bəli, Hüseyin Mərdanzadə buradan yavaş-yavaş gözəl nemətləri hazır edir. Gülara xanım Kərimova mənə qəşəng bir şəkil çəkib göndərib. Deyir, o qədər tərifləyirsən Mərdanzadəni ki, bir dənə burada şey də göndərib, üzəri də göndərib bir nəfər şəkillə ki, Hüseyin Mərdanzadənin başına çöğür bunu ki, gözə gəl, gözə gəlməsin. Kərimova bibi, çox sağ ol. Könül xanım, eyni zamanda maşallah, sizi buradan salamlayırıq. Mətanət xanım, mənim əziz bacım, canım, ciyərim, şirniyyatçımız, gör illərləndir ki, bir neçə xanımlar o Bərdədə Mətanət xanımın yanında çalışır. Həqiqətən də bundan qürur duyuruq ki, orada bir neçə qadın, bir neçə qızlar, xanımlar yığılıblar. Məhz bu işlə məşğuldurlar. Evlərə, insanlara qulluq eləyirlər həqiqətən də gözəl şirniyyatlarından, da... Söz ola bilməz, həqiqətən də harikadır. Buradan bağrıma basıram həmən o komandanı Mətanət xanım başda olmaq şərti ilə. Belə, Gültəkin xanım, sizi salam deyirəm. Allah can sağlığı versin sizə. Həqiqətən də bilirəm ki, fikriniz, zikriniz məhz qardaş Türkiyədədir. Çünki evladınız oradadır, bacı balınız oradadır. Allah səsini eşitdirsin tezliklə inşallah hər birimizə. Hüseyin Mərdanzadə artıq maşallah əti maşından çəkdi. Demək, ət hazırdır, görürsünüz. O bişmiş haldaydı da, Mərdanzadə. Yarı bişmiş formadadır. Yəni, yarı bişmiş formada. Əti tam bişirmək lazım deyil. Yarı bişmiş, çünki biz hələ onu tavada da qızardacaq şit yağda. Bu, mənim özümə maraqlı oldu. Bəli, bu, deməli, yarı bişmiş halda mal əti, yağsız ət. Çünki pi biraz orqanizmə ziyandır. Quyruq amma xeyirdir insana. Ona görə biraz quyruq. Bir harca yarım kilo ətə 100 qram quyruq əlavə eləmək lazımdır. Yarı, elə bir ki, bişməyinə bir, haradasa 80% bişsin, 20% çiyi qalsın, belə bir formada. Sonra onu ət maşından çəkir. Onu ət maşından soğan da qatırıq ora, çəkirik və yumurtasını əlavə eləyirik, sumaxını əlavə eləyirik və belə hazır formada biz onu belə kotletlər eləyicik, qızardacaq və bizim plovumuzu hansı ki dəmləyirəm mən Gülşəhriyə ilə, plovun yanında belə təqdim eləyəcəm sizə inşallah və qoz küçüsü olacaq maşallah bu günləri. Mən buradan üzümü tuturam bizim gənc qızlarımıza. Ümumiyyətlə, sabah qapılar döyəcəksiniz, həqiqətən də evlərə gedəcəksiniz. Xoşbaxt olasınız, hər bir üzə demək istəyirəm ki, bax, həqiqətən də, ümumiyyətlə, gənclərimizə deyirəm, gənc qızlarımıza deyirəm. Baxın, bax, bizim əlişimizə, Hüseyin Mərdanzadə əlişinə həqiqətən də peşəkarcasına gözəl, ümumiyyətlə, bizim aşbazlarımızın hər biri burada dayanan xanımlar da peşəkardırlar ki, bax, baxın, bu saatda, bu çağda baxın ki, nələr hazırlanır, sabah evlərə gedəndə aciz qalmayasın, deyəsiniz ki, bəli, biz Space kanalında, Nuşucan proqramında, Çingiz Məlimin proqramında həqiqətən də, bax, belə gözəl nemətlər görmüşük, ona görə də sabah qapılar döyəndə, baxın, görün, necə gözəl mətbəximiz var. Ümumiyyətlə, Azərbaycanın çox gözəl, maraqlı mətbəxləri var ki, bu çağda, bu saatda həqiqətən də zarafat dur. 600-dən çox plovun növləri var. Amma onun 230-u deyirlər bizdədir. Hə, 601-dir də, hə? Bugün də 602 olacaq. Yəni, bugün də 602 olacaq. Bugün də, bu yeni birdir də. Gülşəhriyə ilə yeni bir plovdur. Bu da 602 olacaq. Ümumiyyətlə, günü-gündən yeməklərin sayı artır da. Çünki yeni aşbazlar gəlir, yeni ideyalar var. Yəni, mənə çox xoşuma gəlir bu yeni gələn cavan nəsil aşbazlar. Yəni, ideyaları çox gözəldir. Mərdanzadə, sən oğulsan da. Telefon xəttində tamaşaçımız var hal-hazırda bu dəqiqə. Alo, salam, belə ki. Sabahınız xeyir olsun, Çingiz müəllim. Xoş eşitdik, necəsiniz? Şükür Allaha, xoş gördük sizi. Aşbaz qonağınızı da salamlayıram. Allah razı olsun, çox sağ olun. Veriliş üçün təşəkkür edirəm hər birinizə, sizə də əməyə keçən hər birinə təşəkkür edirəm. Çox gözəl, zövqlü bir verilişdir, həqiqətən də. Evlərimizin qonağı olduğunuz üçün çox minnətdar sizə. Allah dəyməsin sizə. Allah qazanlarımızı inşallah bərəkətli eləsin, evlərimizi bərəkətli eləsin. Amin, amin bacım. Siz də, aşbaz qonağımız da, bütün hər bir kəs də onun içində. Bu veriliş üçün təşəkkür edirəm ki, həqiqətən də biz evdar xanımları da düşünürsünüz. Bişirmədiyimiz, bacarmadığımız yeməkləri məhz ondan gedir də söhbət elə, hə.
Bacım, mənə bir şey deyin görüm, üzr istəyirəm. Ümumiyyətlə, bu möhtəşəm yardım aksiyası oldu qardaş Türkiyə üçün. İştirak eləyə bildiniz, yoxsa yox? Deyərlər ki, sağ əl verən sol əlinizə deyir. Aydın məsələdir. Bəli, bəli. Biz demirik ki, nə məbləğ, nə deyir, nə deyir, nə deyir. Az miqdar da olmuş olsa, şükür olsun bu günə ki, Allah mənə qismət elədi. Var olun, var olun, var olun bir Azərbaycanlı kimi. Allah razı olsun hər birimizdən, Allah qorusun. Tanıdığım insanlar ki var, hər biri həqiqətən də iştirak ediblər o cümlədən də siz də bizim əzimiz, canımız, ziyarımız. Çox sağ olun ki, iştirak eləmişsiniz, minnətdarıq sizə. Çox sağ olun. Minnətdarım, çox sağ olun. Allah yəni ki, bilmədiyiniz işləri təbii ki, bizim proqramdan öyrənirsiniz nəsə, bir xanım kimi. Bəli, bəli, siz müəllim, bilmədiyim budur ki, yəni bir qadın ola iş bilmir, amma yemək, elə bir mətbəx var, elə bir yemək var ki, yəni biz mən bişirməmişəm, şəxsən öz adımdan deyirəm, yalanı sevmədiyim üçün deyirəm. Yəni tanış mətbəxdə doğrudan da çox gözəldir. Həqiqətən də gözəldir, çünki bunu artıq 4 ildir, laf da yaxından bilirəm ki, çox gözəl bir mətbəxlər var. Ona görə də ki, Allah razı olsun hər birindən, qazanlarımız qaynasın, yeməklərimiz bişsin. Allah kömək olsun bütün xalqımıza, çox sağ olun bu. Amin. İnşallah, çox sağ olun ki, bu çağda, bu saatda məhz öz qızıl vaxtınızı mənim gümüş vaxtım əsr elədiniz. Çox sağ olun. Təşəkkür edirəm sizə, minnətdaram. Bax, bizim belə bir alicənab xanımızdır ki, bu çağda, bu saatda bizə zəng eləyir. Öz fikirlərini bizi ilə bərabər bölüşüb, hətta qardaş Türkiyədə həqiqətən də aksiyada iştirak ediblər. Hər bir Azərbaycanlının borcudur ki, yəni qardaş Türkiyə üçün həqiqətən də kimlərsə nəsə eləyibsə, halal xoşları deyək eyni zamanda. Bax, bu günləri doğrudan da bizə baxan insanlar, bizdən ləzzət alan insanlar həqiqətən də həftə içi 5 gün, artıq fevral ayının 26-ı artıq 5-ci ay olur ki, bu Nuşucan proqramı insanların bir sevimli proqramına çevrilib həqiqətən də. Məndən, yəni insanlar çox şey gözləyirlər ki, deyirlər, Çingiz müəllim, axşam şovusu sizdən yenə gözləyirik. Allah qismət eləsin, sadəcə deyirik, inşallah qismət eləsin. Mart ayından hələ çox şeylər bilinəcək ki, nələr, nələr baş verəcək. Odur ki, hələ ki, həftə ki, 5 gün sizin huzurunuzdayım, sizin yanınızdayım, həqiqətən də bundan özüm də qürur duyuram və bilirəm ki, bizə baxan insanlar da var. Xüsusilə bir marketlərə gedəndə, bir ümumiyyətlə, küçədə gedəndə görürəm ki, o alicənab xanımlar yaxınlaşır, öz fikirlərini mənimlə bərabər bölüşürlər. Diqqət ekranlara, menyumuz gəlir, menyudan sonra bizim balamız. Xurama Şuşalı bizimlə bərabər olacaq həqiqətən də, baxın, bizə ləzzət alın. Həmən menyu ekranlardadır, diqqət ekranlara, baxın. Menyudan sonra artıq qonağım bizim yanımızdadır. Xoş gəlmişsən, Xurama xanım. Təşəkkür edirəm, sabahınız xeyir olsun. Şükür, yaxşıyam, yaxşı olasınız. Bir az deyəsək, gecikmişsiniz. Bəli, həmşəki kimi. Çox şadam ki, bu günlər bizim qonağımızsınız. Sizə can sağlığı arzu edirəm.
mətbəximiz görürsən maşallah. Bəli, bəli, maşallah, maşallah. Bu günlərdə olsa, hələ bu gün də olsa, bir neçə gün olsa biraz şad mahallara biz yer vermirik. Bilirəm ki, dünən də Elza xanım Seyidcan bizi ilə bərabərdir. O da maşallah çox gözəl mahalları ilə hər birimizi salamladı. İnşallah. Siz də salamlaşın vətənpərvər ruhda da sizdən bəli, mahallar gözləyir. Mənim bir gözəl mahnım var. Şəhid balasının adından səslənir. Şəhid evladının adından səslənir. Ata adlanır. İzləyicilərimizi salamlayıram. Allah heç bir balalarını atasız, anasız eləməsin. Allah şəhidlərimizə rəhmət eləsin. Amin inşallah. Çox sağ olun, minnətdaram gəldiyinizə görə. Və gözəl mahnını eşidək, ondan sonra əyləşin qonağımızsınız. Buyurun. Gurur duyar ama yana içinden bir ses ver ya
Təşəkkür edirik. Xuraman Şuşalı bizimlə bərabərdir. Bu da nə eləşin zəhmət olub üz-üzə görüm sizi. Çox sağ olun bu gözəl mahnı üçün. Həqiqətən də mən hər gün Xuraman xanım, əvvəla xoş gəlmisiniz. Hər gün mən vurğulayıram şəhid ailələrini. Hər gün mən verilişimə başlayanda bismillah ilə vurğulayıram şəhid ailələrini, eyni zamanda qazilərimizi. Çünki doğrudan da qazilərimiz yarımcandılar. Həqiqətən də onların qarşısında baş əyirik. Hər bir sənət adamı, hər bir Azərbaycanın eyni zamanda nə bağladı sizi bu mahnını oxuyasınız? Bu mahnını mənə Yaqut xanım, üzr istəyirəm, bəstəkarın ismini çaşdıra bilərəm, üzr istəyirəm. Mənə mahnı ata, sırf ata üçün göndərmişdilər. Mən dedim ki, gəlin bu mahnını, mənim üzr istəyirəm, atam da Qarabağ yolunda yaralanıbdı, Şuşadan çıxanda yaralanmışdı, Qarabağ 50 idi. Atam və anam da. Amma yəni heç vaxt mən onlara... Allah rəhmət eləsin. Ölənlərin rəhmət. Yəni heç vaxt mən onlara mahnı, atama həsr eləməmişəm. Fikirləşdim ki, özdə belə bir vaxta verdi ki, müharibə gedən, 44 günlük müharibəmiz gedən vaxtaydı. Dedim, mən bu mahnı şəhid balalarının adından oxusam daha gözəl olar. Təbii ki. Orada bir sözləri dəyişdi, sağ olsun şairəmiz. Buradan da təşəkkürümü bildirirəm, çox sağ olsunlar. Və mahnı belə ərsiyə gəldim. Çox da sevilir şəhid anaları tərəfindən, şəhid xanımları tərəfindən. Yəni, onların məclislərində getdikdə iştirak edirəm, oxuyuram. Böyük məmuniyyətlə, böyük şərəfdir mən onların qarşısında oxuyum, əllərindən öpüm. Yəni, belə təqdim edirik. Ardı gələcək, yenə də varımızda bu. Bilirəm, adətən efirlərdə nəsə az-az görsənirsiniz, nədənsə? Valla, düzün deyim ki, bir az yeni mahnılar edirik, yeni mahnılar ərsiyə gətiririk. Həm başım ona qarşıqdı. Yəni, təzə proyektlər eləyə onunla bağlı. Maşallah, Allah olmayanlara versin. Bəli, onun 3 yaşı var. Neçə yaşı var? 3 yaşı var. Maşallah, Allah saxlasın. Çox sağ olun. Allah bəxtini gözəl eləsin, ən əsas oldu. İndi də yardımcıdır bizə, bugünlərində yardımcıdır bizə. Bir az da ona görə gecikmişəm. Hələ ki, baxçıya vermirəm. İstəyirəm ki, bir az... Biz uşaq 3 yaşdan sonra liderliyi formalaşır. Mən belə gəlir ki, elə imkanım var ki, özüm qulluq elə baxçıya da vermək ilə. Çünki elə sonra inşallah məktəbə yola salarsan Allah'ın görəyə. Amma baxça çox yaxşı bir şeydir ya. Uşaq üçün çox yaxşıdır. Ananın da canı qutarır. Yaxşı bir şeydir. Xeyirlisi Allahdan, zaman göstərər. Təbii ki, yaxşı baxçadan gedir söhbətdə. Əlbəttə ki, əlbəttə ki. Mən minnətdarım. Bax, belə, mən bilirəm ki, maşallah, sənətin işlərin çoxdur, amma mətbəxtlə, heç soruşmamışam heç vaxt səndən, mətbəxtlə Aron necədir ümumiyyətlə, bir qadın kimi? Mən uşaqlıqda, mənim anam şef-pover olubdu da, belə Şuşada sanatoriyada işləyibdi, şef-pover vəzifəsinə qədər gəlib çatıbdı, aşbazlarımız onu yaxşı bilirlər ki, yəni şefi bacı olub da. Allah ona qəni-qəni rəhmət eləsin bütün analara. Ananın yeməyinin əvəzini heç nə verməz. Bizdə də anam məni həmişə əziz deyibdir. Yəni, mən uşaqlıqdan həm oxumuşam, bilirsiniz də, yəni, mən Öşə Şaxorunun solisti olmuşam. Çəkilişlər, incəsənət gimnaziyasının tələbəsi olmuşam. Yəni, mətbəxə keçməyə vaxtım olmayıb. Sonra da konservatoriyada oxudum. Konservatoriyada oxuyanda artıq işləyirdim, toylara gedirdim. Həm W3-da, həm Fay Qaqayevdən bizim dəyərli ustadımdan. Yəni, o qədər qaça-qaçdaydım ki, yəni, mən mətbəxə girəndə anam bilirdi ki, neysə heç bacarmayacam da. Mənim mətbəxdən belə deyim, çıxardırdı. Mənim də mətbəxə məhəbbətim yoxdur, yalancı olaram. Yəni, hər bir xanım əslində bacarmalıdır, bacarıram da. Amma, yəni, fikirləşirəm ki, ora ayırdığım vaxtı işimə daha çox vaxt ayırsam, daha yaxşı olar. Ev işlərimi özüm görürəm, amma mətbəxə özüm görmürəm. Xurama xanım, üzr istəyirəm, bax, Şuşamızda, bizim Şuşamızda, şükür Allaha ki, cənab prezidentimiz sağ olsun, ölkə başçımız, Ali Başkomandamız sağ olsun ki, bax, yenidən insanlar Şuşaya qaytarır. Təbii ki, şəhidlərimiz oldu, onların ruhu qarşısında baş əyirik, qazilərimizə can sağlığı arz edir. Bir şey maraqlıdır. Şuşada neçə il böyüdü, sonra köçdüz gəldi? Mən 8 yaşıma qədər Şuşada böyümüşəm, 8 yaşıma və sonuncu çıxan uşağam Şuşadan. Son gününcü çıxan uşağam, atamla, anamla bərabər Şuşanı tərk edən evlad olmuşam. Yəni, indi getdik, şükür Allaha, Şuşada Allah nəsib elədi, klip çəkdirdik, Şuşam adlı mahnı. Bir dəfə də belə getdik, yenə qış aylarında da getdim, ad günüm ərəfəsi idi. Bu arada fevralın ikisi ad günüm idi, yaxın ərəfələrdə idi. Heç ağlımıza gəlməzdi ki, yəni təbii ki, biz ora qayıdacaq, həqiqətən Allah qismət elədi təbii ki. Əlbəttə ki, Allah yolu açdı və Ali Başkomandanımızın uğurlu siyasəti. Allah şəhidlərimizə rəhmət eləsin, ordumuz, hərbimiz, hamısı maşallah, maşallah, Allah can sağlığı versin. Allah həmişə qələbəni, zəfəri bizə nəsib eləsin. Təbii ki, Allah yolaşdı, cənab prezidentimiz də böyük bir
Sağ olsun ki, məqsəd yönlü işler gördü orduda. Həqiqətən də bunun sayəsində də təbii ki, biz ordumuz darmadağın elədi düşməli. Bəli, maşallah. Və bizim bu gücümüzdə gördülər ki, bəli. Həmd olsun. Dünyaya biz özümüzü. Türk qardaşlarımız da hər zaman 44 gün müharibədə, hər siyasi meydanda, həm ümumiyyətlə belə yanımızda oldular. Mən bir daha onlara da can sağlığı arzu edirəm. Keçmiş olsun. Daha bu dəqiqə bilirsən ki, çətin günlər keçirdilər. Çox ağır günlərdir. Allah dünyasını dəyişənlərə rəhmət eləsin. Mən düşünürəm ki, onlar da şəhidlik məqamında inşallah ki, olarlar. Çünki vardır Allahın bir hikməti. Allah zalim deyil, Allah ərhaman rahimdir. İnşallah onlar cənnətə qovuşdular. Bu zəlzələ də biz yuxuda olan, yatmış olan insanları oyatdı ki, yəni ölüm gözlə qaşın arasındadır. Sübh namazı vaxtında olub bu hadisə, duranlar durub namazı. Duranlar, bəli, ona görə deyirlər ki, sübh namazı qəflət, yuxunun qəflət bir anındadır, o vaxtlarda oyaq olsanız daha gözəldir. Və Allahın vardır bir hikməti, hər işdə vardır Allahın bir hikməti. Yəni, inşallah ki, onlar cənnətə qovuşdular. Yəni, çox ağır amma faciədir, çox ağır bir faciədir. Yəni, keçmiş olsun. Bəli, keçmiş olsun, Allah qorusun və Allah dünya müsəlmanlarını qorusun. İnşallah bəladan, fəlakətdən bizləri qorusun Rəbbim. Allah bizə evlad acısı, evlad imtihanı, canımızla, gələn mala gəlsin, canımıza bir şey olmasın. Amin. Yenə də o evlər tikiləcək, amma dünyasını dəyişənləri geri qaytarmaq mümkün olmayacaq. Akur, amma balaca balon kaprizləri yoxdur yeməyə qarşı. Yox, yaxşı da. Mən bizdə maşallah olsun 4 dənədir də evlad. Ay maşallah. Mən bildim, bilmirsiniz. Adı yox, bilmirdim. Maşallah olsun, Allah olmayanlara da. Allah ruzularını versin sənə. Amin, olmayanlara da versin inşallah. Yəni mən uşaqlara kaprizini böyütmürəm. Mən bunu yemirəm, başqa bir şey pişir. Belə şey ola bilməz bizim ailədə. Çünki uşağı nə qədər əzizləyərsən o sarıda. Balacası 3 yaşındadır. Bəli, böyüyün 12 yaşı olacaq inşallah, may ayında, Allahın izni ilə. Sonra o birisi ilə? 11 yaşındadır, qızım da 11 yaşındadır. O bir oğlum da 9 yaşının içərisindədir. Yəni, yaşlarının içərisində olanları deyirəm də. Ay, maşallah. Elhamdülillah, Allah olmayanlara versin. Onlar da bir imtihandır. Yəni, bu deprem bir daha bizə xatırlatdı ki, onlar da bir imtihandır, evlat da bir imtihandır. Yəni, bizim deyil, heç nə bizim deyil, evlat da bizim deyil. Aldığımız nəfəsin belə sahibi Allahdır. Yəni, bunu insan dərk edərsə, bunu başa düşərsə və dünyaya bağlanmazsa, evlada da hətta bağlanmazsa, o rahat olar. Onda yaşayış rahat olur. Bax, bu zərzələ vaxtı ata evladını itirdiyi evladının haqqında bir söz dedi, bir orada. O qızın əlindən tutub oturmuşdu, yadındadırsa. Bəli, bəli, bəli. O kişi belə bir şey dedi ki, Allah Taala bizə evladı verəndə biz elə bilirik ki, ömürlüyü verir. Bəli. Amma biz bilmirdik ki, yəni bizə bir 15 illik ömür verir. Ona görə də evladınızı deyir, həmişə Allahın əmanəti kimi sevir. Allahın əmanəti kimi... Şəxsi malınız kimi yox. Bəli, bəli. Və Allahı tanıdın evladınıza, indidən tanıdın. Bilirsiniz, bəzən bu fəlakətlərin, bəzən də mən fikirləşirəm kökündə, üzr istəyirəm, çox üzr istəyirəm, tövbə estağfurullah, ateizm, deizm, nə bilim, bir də çoxlu-çoxlu, əvvəl çox-çox üzr istəyirəm, dinləri bölərdilər, sünnişiyə, bu məhzəblərə bölərdilər. İndi ateizm, deizm, nə bilim, nəizm, Allaha inanıram, amma mən kainatdan nə bilim, nəyə gözləyirəm. Bu şeylər insanları çox-çox üzr istəyirəm. Elə insanlara mən, Allah onları hidayət eləsin, qarışmaram. Amma bu maraqlı mövzudur. Biz bu barədə söhbət eləyər inşallah, amma gəlir, skvajnyakdur. Reklamlar gəlir Space kanalında. Reklamlardan sonra həmə sizlə bərabərik. Kanalı çevirməyin, bizi ilə qalın. Nuşican Azərbaycan. Getdik reklamlara. Siyazən dadlı toyuqların baş sponsorluğu ilə Nuşican reklamlardan sonra davam edir. Cana dermandı, bu yeşilsin cihana.
Kaçın, kaçın ey yar, kaçın. Neçe ildir gözləyir, məni kəlbəcə açıb. O benim ruhuma mərhəm, yaralı cana dərmandır. O eşitsin bütün aləyə, Qarabağa Zərbaycandır. Qarabağa Zərbaycandır. Döyüşə, döyüşə, vuruşa, vuruşa. Təşəkkür edirik Xurama xanım, minnətdarıq. Şəkkür edirik, sağ olun. Xurama Şükalı bizi ilə bərabərdir. Bax, bu çağda, bu saatda bizə patandartdan yazırlar. Maşın bazarından Rəfail müəllim hal-hazırda yazır ki, bütün komandamla sizə baxırıq, işlərimizi saxlamışıq. Çox sağ olun ki, bax, belə bir veriliş həftə üçün 5 gün bizə bəxş edirsə. Ona görə mən də buradan Rəfail müəllim sizi və sizin komandanı ümumiyyətlə salamlayıram. Çox sağ olun ki, bu çağda, bu saatda bizə baxırsınız. Xurama xanım, adətən elə xanımlar var ki, görürsən, mətbəxi sevir. Ev yığmağı sevmir. Amma elə xanım var ki, məhz ev yığır və mətbəxtdən qalır kənarda. Mən o xanımlardanım, ikinciyəm. Evlə bağlı. Həlal olsun, şokət bizə elinizə. Həlal olsun. Həqiqətən də minnətdaram. Bax, belə, mən doğrudan da Xurama xanım həqiqətən də etiraf edir ki, bu belədir də, bunun yolu budur. Yox, bacarmağına bacarıram. Yəni, baxmaqla götürənəm. Öz fantaziyalarım da var. Özümün icadlarım var ki, nə bilim, nə isə qarışdırım belə. Çaylara tutalım ki, bəzən qeyri-adi bir çaylar dəmləyirəm, ədviyyatlarla qatışdırıram, bu kimi şeylər eləyirəm. Ancaq, yəni, qəşək pişirənimiz var da, onu da çörəyinə bahis olmayaq. Ay, maşallah. Al-hazırda telefon xəttində tamaşaçı var. Kimdən pul almışsan, qaytarmamışsan, indiyəcəm. Mən? Məndən alıb qaytarmayanlar var. Olaq. Salam, belə kimi eşdirik sizi, xoş eşitdik, buyurun. Alo. Alo, salam mələküm, salamlayıram sizi, Çingiz müəllim. Çox sağ olun, minnətdarıq. Necəsiniz? Yaxşıyam, sağ olun. Haradan zəng eləyirsiniz? Füzulidən, qadanızalım, Füzulidən. Ay, can, qada görməyin. Füzuli şəhərinə buradan salamlarımızı göndəririk. Sağ olun, Allah kimi qız. Orada oturan xanım müğənnimizi, özümün yerimi salamlayıram. Allah ona can sağlığı. Teşəkkür edirəm. Amin Allah, hamısı. Xuraman xanım salamlayıram. Onun balalarına Allah can sağlığı, uzun ömür versin. Sizi salamlayıram. Orada aşbazımızı salamlayıram. Sabah xeyir olsun. Dedilər, Türkiyə ilə bağlı, dedilər, başsağlığı vermək istəyirsiniz. Bəli, bəli. Qardaş Türkiyə ilə, buyurun. Bütün Türk millətinə başsağlığı verirəm. Qalanlarımıza Allah can sağlığı, uzun ömür versin. Ölənlərimizə Allah rəhmət eləsin. Amin. Allah bizi qorusun, xatadan, bəladan. Bütün Türk millətinə başsağlığı verirəm. Biz də Türküyük. İnşallah canımız bir, qanımız bir, qardaş Türkiyə, inşallah. Allah bir də belə bir hadisələr Türkiyə bizim başına gətirməz, inşallah. Çox sağ olun. Yanımızda evladınızdır deyəsən, balaca balıqız. Hə, doğru, uşaqdır, hə, Allah kimi. Allah saxlasın, Allah qorusun onu sizi üçün inşallah. Amma ona da sizə salam deyir, Allah sizə can sağlığı, uzun ömür versin. Çox sağ olun, minnətdarım. Yenə deyirəm, Allah bizi elə xatadan, bəladan qorusun, Allah Türk millətin qorusun. Amin inşallah, təşəkkür edirəm. Can sağlığı, uzun ömür versin, sizləm deyilə, Allah... Azərbaycan xalqın qorusun. Çox sağ olun, minnətdarıq zəngiyüzə görə Füzulidən zəng ediblər bizə əldə edir ki, alicanab bir xanımızdır, sağ olsun, öz gözəl vaxtını bizə həsr edib. Bu yardımlarla bağlı, bu aksiyada iştirak eləyə bildiniz, yoxsa yox? Bəli, əlbəttə ki, elə bir şey mi olar? Mən ancaq, yəni belə deyim də, pul yardımım, paltar yox, eləyəmədim. Çünki maşallah olsun, baxdım ki, zatən göndərənlərimiz var, paltarlar göndərilir. Mən fikirləşdim ki, nəinki Türkiyə, həm də Suriyyə. İnsan elədiyini deməz. Yəni, mən fikirləşirəm ki, müsəlmanıqsa, hər iki tərəfdə bu faciə baş veribsə, hər iki tərəfə diqqət eləməliyik. Bax, mən siz bir söz deyim. Həm də sədəqə gələn bəlanın qarşısını alır. Yəqin ki, izləyicilərimiz də bunu bilir ki, sədəqə insanın gələn bəlanın qarşısını alır. Həm də ki,
belə bir anda hamımız dəstək olsaq daha yaxşı olar. Ümumiyyətlə, sosial şəbəkələrdə bu sənət adamlarının haradasa belə paylaşımları özü bir böyük yardım idi həqiqətən də. Bax, bir Sumqayıtdan müəllimə zəng eləmişdi, məktəb müəlliməsi. Dedi ki, biz neyin, biz sizə elə, bax, bu uşaqları yığın sosial şəbəkələrdən, yəni yadın qardaş Azərbaycan, qardaş Türkiyəyə. Yəni, onların da elə, bax, bu sosial şəbəkələrdə paylaşımları çox maraqlı oldu həqiqətən də Sumqayıt şəhərindən. Həmən o müəllimə eşidirsə bizi, mən buradan bir daha təşəkkürümü bildirəm. Həqiqətən də hər bir Azərbaycanlı nəsə əlindən gələni eləyə bildirsə, həqiqətən də biz bundan qürur duyuruq. Maşallah, bu 4 evlad, mən elə bildim 1 evladım var, Allah saxlasın, Allah onların bəxtlərini gözəl eləsin. Bax, bu 4 evladın yeməklərini necə çatdırırsan, yəni bişim düşümlərini, yəni evdə kimsə kömək eləyir. Bəli, kömək var, bəli, evdə yeməklə bağlı köməyimiz var. Bir gözəl nənəmiz var, o gəlir bizə. Yoldaşınız kömək eləyirsə? O, evdə tapılanda nədəsə kömək eləyirsə, böyük şərəf olar. Amma o da işləyir, mən onun işinə mani olmaq istəmirəm. Çünki o da bilirsiniz ki, qonşu kanalda işləyib, Space kanalında da çalışıb da. İctimai televiziyada hal-hazırda çalışır, rejissor çalışır. Bizim kanalımızdır, dostlarımızdır həqiqətən. İctimaiyyətin kanalı həqiqətən də bizim dostlarımızdır. Ümumiyyətlə, mən bütün kanalları biz paxıl deyirik zaten, hər bir kəsin adını çəkirik. ATV-nin də, ARB-nin də, yəni burada bir siz hara, mən də gedəndə kimisə proqramına, deyirlər ki, Çingiz Əhmədov illərdir ki, əməkdar artist musiqili komediya teatrında çalışır və eyni zamanda Space kanalının aparıcısıdır. Bunları vurğulayırlar mənim üçün həqiqətən. Yəni, mən istəmirəm onun karyerasına, çünki maşallah olsun, sifarişlər gəlir, konsert çəkilişləri, bu kimi şeylər, klip çəkilişi, reklam çəkilişi. İstəmirəm onun işini, yəni uşaqlarla da yüklüyüm. 4 dənə uşaq, maşallah, hayküyü də adamı bezdirir, yalan nə deyim. Yəni, ailə elə bil ki, biz özümüz də biraz sakitçilik istəyirik. Yalan nə deyim, arada mətbəxi bağlayırıq, uşaqları deyirik ki, qoyun bir iki stəkanda çay biz içək də. Biz yeyək, sonra siz gələrsiniz. Yeyiblər, abba bu dəqiqə yeyib süfrədən dururuz. Tam ki, kilikdə də vaxt ayırmaq istəyirəm də, üzr istəyirəm böyüklərimizdən. Yəni, bu bir sevgi romantika deyil. Sadəcə olaraq bir dərtləşməliyik, bir söhbət eləməliyik, bir olan problemləri danışmalıyıq. O oradan çıxır danışır, bu buradan çıxır danışır. Maşallah, bütün evlərdə evlad səsi gəlsin, arzusunda olanlara. Yenə də mən deyirəm, yəni o... Qayıtmaq istəyirəm o kişinin sözlərinə, o evlad itkisi itirən evlad kişinin sözlərinə. Telefon xətində bir tamaşası var, qayıdırıq inşallah. Bəli, salam mələkim. Alo. Salam mələkim. Eşdirik sizi, salam mələkim. Necəsiniz, Çingiz müəllim, nəsəsiniz, vəziyyət saat? Siz yaxşı olun, Allah razı olsun. Haradan zəng eləyirsiniz? Mərdəkandan Yaşar da, Ağdamlı Yaşar. Ayca, Yaşar müəllim, salam əziz qardaş, salam, necəsiniz? Aleyküm salam, çox sağ olun, çox sağ olun. Sizi də qonaqlarınızı da salamlayıram, Kuraman xanımı salamlayıram. Teşekkür edirəm, çox sağ olun Yaşar müəllim, çox sağ olun. Çox sağ olun Yaşar müəllim, nə idi, nə ürəyimizdə arzunuz var, nə diləyimiz var? Qardaş Türkiyə ilə bağlı, yəqin ki, Türkiyədə olan zəlzəliyə görə başsağlığı veririk. Çox sağ olun. Acıları acımızdır, böyük keçmiş olsun inşallah Türkiyə. Amin, amin inşallah, keçmiş olsun həqiqətən də. Həm də Kuraman xanımı salamlayırdıq. Ailəlikə. Təşəkkür edirəm, çox sağ olun. Böyük hörmətimiz var, həməşə gözləyirik, səhnələrdə görmək istəyirik. İntihas indi hüzünlü gün olduğuna görə Türkiyənin dərdi bizim dərdimizdir. Ona görə hələ ki xahiş eləmirik. İnşallah Şuşada xahiş edəcəm oxusun. İnşallah, Allah nəsib eləsin. Ona görə də vətənpərvər mahnılar burada oxunur, yəni bu neçə günü. Özünüz hiss edirsiniz yəqin ki, 4 gün ümumiyyətlə biz heç kəsi çağırmadıq, 4 gün sadəcə ehsan sürəs verdik, özüm danışdım insanlarla, telefon zəngləri oldu. O cümlədən də siz çox sağ olun ki, bax bu gözəl çağda öz fikirlərimizi bizi ilə bərabər bölüşdünüz və eyni zamanda qardaş fikir başlamını verir. Sizin də böyüklüyünüz ondadır ki, belə vaxtlarda heçə vaxt konsert aparmırsınız, ona görə də sevilirsiniz. Çox sağ olun, çox sağ olun, borcunuzdur Yaşar kişi, minnətdarıq, Allah sizə dəyməsin, Allah sizi qorusun. Allah nəvələrimizi, evlatlarımızı qorusun. İnşallah, inşallah o gün olsun, Ağdamımızda görəcək. İnşallah. Çox sağ olun, minnətdarıq. Zəngizə görə fikirləri insanlar bölür. Hə, sağ olsunlar, sağ olsunlar. Allah var eləsin, Allah böyüklərimizi başımızın üstündən əskik eləməsin əlbəttə ki. Onların duaları da bizə idarə edən, kömək olan. Bəli, yəni nəyə gətirirəm sözü? Yəni, evlat bizim deyil. Bəzən... Uşağa da bəxtəvərçilik verirlər, bu kimi şeylər qurban olmalılar. Bunlar hamısı imtihandır. Yəni, mən bunların hamısına imtihan kimi baxıram. İnşallah da ki, Allah evlad acısı verməsin heç kəsə, heç bir anaya evlad acısı verməsin. Evladlarımıza da valideyn acısı verməsin inşallah. Allah ömrümüzə bərəkət versin, amma yenə də heç nə bizim deyil.
Heç nə bizim deyil. Bəli, təbii ki, bunu anlasınlar. Kaş ki, hər bir kəs anlasın. Verilişimizin baş sponsoru Siyazən Dadlı Toyuqlarıdır. Siyazən Dadlı Toyuqları 1984-cü ildən bəri ağzınızın dadına uyğun məhsullar istehsal edir. İstehsal prosesində keyfiyyət, gigiyena qaydaları və üzü qibləyə halal kəsim normalarına xüsusi diqqət göstərdiyi üçün illərdir ki, hər kəsin sevimlisidir. Siyazən Dadlı Toyuqları keyfiyyət üzrə sertifikata, kəsim prosesində müasir standartlara və halallıq üzrə hər il yenilənən sertifikatlara sahibdir. Yeməklərinizin əvəz olunmaz dadı təbii ki, Siyazən Dadlı Toyuqlarıdır. Mən də bu toyuqlardan dadıram. Obamarket ədənin təşəkkürünü bildirirəm. Endirimlərdən yararlanın. Əziz tamaşaçılar, ayaq tutun, üst tutun obaya. Həqiqətən də orada gözəl endirimlər var. Harika makaronları, un və makaronlarına dərin təşəkkürünü bildirirəm ki, yeməklərimizi pişirin. Deyin ki, Çingiz doğrudan da düzdür. Yeməklərimiz harikadır. Çox sağ olsunlar bizim sponsorlarımız. Bu çağda, bu saatda bizi ilə bərabər Xuraman Şuşalı və aşbazım Hüseyin Mərdanzadədir ki, hər bir kəs sizi salamlayır, yazırlar. Sevil xanım bizim bir mətbəximizdə bir gözəl neymət pişirdi. Sevil xanım yazır ki, hal-hazırda Çingiz müəllim sizə baxıram. Çox sağ olun Sevil xanım. Təşəkkür edirəm. Vallah billah bizə baxan insanların hər birini alqışlayırıq və bağrıma basıram ki, yaxşı ki varsınız. Hüseyin, zəhmət olmasa bir daha izah elə bunların neylədin. Xuraman xanım da qoy. Çingiz müəllim, mən üzr istəyirəm. Mən Siyazən broilerdə dadlı toyuqlar. Dadlı toyuqlar. Ha. Olmuşam orada, yəni çox möhtəşəmdir, onu demək istəyirdim. Allah köməyiniz olsun, çox sağ olun. Demək, bir də izahla zəhmət olmasa gedik. Mənə bir də izah edeyim, əmək. İzahla, Müslümanan, izahsız cümanat. Demək, bugün talış mətbəxinə hazırlayırıq, oradan təyimlər hazırlayırıq. Biri şamı yeməkdir, çox köhnə qədim yeməkdir. Mal ətindən istifadə olunur, yəni yaxsız mal ətindən, harca 500 qram biz götürmüşük və quyuruq. Yəni, tam olaraq bişirmirik. Çox qəşək görsənir, çox gözəl görsənir. Təşəkkür edirəm. Tam olaraq bişirmirik, yəni əti. Harca 80% bişiririk yağla quyruğu. Ondan sonra ora əlavə edirik qırmızı soğan bir baş, duzun istiyotunu vururuq və qarışdırırıq belə yumru və baxın, belə kotletlər halına gətiririk. Və bunu da biz qızardırıq. Bunu qızardırıq, yanında deməli, gül şəhriyə ilə düyü dəmləmişəm bu günləri plov. Və qoz küçüsüdür, ənənəvi olaraq klasik qoz küçüsüdür talış mətbəxinin. Orada bizə lazım olan ərzaqlar, deməli, qırmızı soğandan istifadə edirik, qozdan istifadə edirik ləpədən, alça turşusundan istifadə edirik, duzun istiyotunu vururuq və yumurta nə qədər geçsə, biz bu gün 10 dənə yumurtadan istifadə eləmişik. Yumurta ilə qarışdırırıq, əşəng belə şit yağda onu yavaş-yavaş əmək. Həlal olsun. Əllərinizə sağ olun. Yeri gəlmişkən bizim balaca qonağımız da var. O evdə həmişə bir şey düzəldəndə balaca bir xəmirdən verirdilər bizə ki, gəl oyuna ginəm, bizim başımızı qarışdırma ginəm. Bugün balaca bir, mən şamı eləmişəm bunun balacasını. Aha. Gördüm ki, balaca qonağımız var. Bir payda, 10 payda inşallah. Mənim qızımı deyirlər. Allah saxlasın. Bəli, bax, bugün oruçsan sən. Ümumiyyətlə, neçə vaxt oruç saxlayırsan? Bir qazan yığarsız aparar. Söhbət ondan gedmir. Yəni, oruçsan, amma sən hətta açdın qapaqları qoxusunu inədir. Heç nə olmaz inşallah. Yəni, odur ki, əsas odur ki, o qoxunu hiss eləsək də nəfsimizi saxlayıb, yəni, orucumuzu pozmayaq. Əsas məsələ odur. Təbii ki, əlbəttə ki, bu... Rəcəb ayıdır, gözəl ayıdır. Şu vaxtında İsfəndər Məcidoğlu da gəldi hətta sizi görməyə bizim rejissorumuz. Bax, hətta mən sizə deyim ki, evdar xanımlar da ola bilsin ki, yəni, həyat yoldaşı biraz nəsə danışa bilərsə, onun dadına da baxmaq olar. Yəni, belə ki... Mən bilən, bizdə evdə çalışan xanımımız da Mümnə xanımdır. O, deyəsən, deyir ki, belə, mən həmişə... Ay mirvari, yüngülvari. Amma məncə, Allah hər şeyi düzür qoşuraq, ona ehtiyac yoxdur. Elədir. Öncə Allah. Bəli, artıq deyirlər, menyumuz hazırdır. Diqqət ekranlara, menyuya baxın, həmən bizdən ləzzət alın. Getdik.
Bəli, reseptdən sonra sizlə bərabərik. Həqiqətən də bizi izləyən insanlar var. Xırdalandan yazırlar ki, Səbinə xanım, bu çağda, bu saatda sizə baxırıq. Minnətdaram, çox sağ olun, təşəkkür edirəm. Kim ki bizə baxır bu çağda, bu saatda, həqiqətən də təşəkkür edirəm. Mən eyni zamanda bizim Behnam şefi aşbazımıza dərin təşəkkürümü bildirirəm ki, bax belə bizə gözəl bizim aşbazlar göndərir. Həqiqətən də Behman çox sağ ol. Bax bir daha hələ, bir daha belə, bir daha belə eləyə bilərsən belə, heç kəs eləyə bilməz. Mən bərbərim və stilistim İmanlı Sulduza dərin təşəkkürümü bildirirəm. 7-ci mikrorayonla 8-ci mikrorayon arasında yerləşir. Tennis Akademiyasının yanındadır. Həm show biznes, həm məmurlar Sulduzumun yanındadır. Hal-hazırda saatlıdan papası, maması bu dəqiqə, bu saatda bizə baxır. Telefon xəttində tamaşaçımız var, bir dəqiqəcən vaxtımız var. Salam belə kim? Alo. Bəli. Salam Çingiz Məlli. Salam belə kim, xoş eşitdik, necəsiz? Mən Yevlaqdan səndən zəng eləmişəm. Maniyə, 75 yaşım var. Allah can sağlığı versin, minnətdarıq sizə. Sağ ol, qardaşım. Türk dünyasının başı sağ olsun. Ay, bala, zaman. Amin, hamımızın başı sağ olsun. Təşəkkür edirəm, anam, çox sağ olun. Balaca, bana nə tərdi? Yaxşıdır, hamısı yaxşıdır. Hamının salam dualar var, öpürəm sizi, bağrıma basıram. Mən mənə zəng eləmişdən sonra, kimsəsiz arvadım, xəstəyəm. Allah sizə dəyməsin. Çox sağ olun zəngünüzə görə. Minnətdaram. Sona bacı da gəlib bu məqamda bizim yanımızda olmalıdır. Hər zaman təşəkkür edirəm. Bugün həftənin ikinci günü idi. Allah mənə nəsib elədi. Dünən, bugün sizlərlə bərabər oldum. Sabah həftənin üçüncü günü idi inşallah. Fevral ayının 15-idir. Allah yenə qismət eləsin sabah. Sizə deyim ki, Nuşi can, canım ay Azərbaycan. Qardaş Türkiyəyə bir daha buradan başsağlığı verir. Həqiqətən də canımız bir, qanımız bir. Qardaş Türkiyəmizə eşq olsun. Hüseyn Mərdanzadə sonda sağollaşaq, rəhmət olmasa yavaş-yavaş və Qurama xanımdan gözəl bir ifa gəlir. Ondan sonra Nuş eləyəcək burada bütün komanda ilə bərabər. Buyurun. Sağolaşıram məndə. Həmişə ruzuz bol olsun. Amin inşallah. Çox sağ olun. Minnətdarıq. Əziz tamaşaçılar, bugünlük bu qədər deyirəm. Allah qismət eləsin. Sabah eyni məqamda, eyni saatda, eyni vaxtda Space kanalında görüşmək ümidi ilə. Sağ olun. Öpürəm, bağrımıza basıram sizi. Nuş olsun. Canım ay Azərbaycan. Eşq olsun Azərbaycanımıza. Görürüm, değişirsen
Siyazen dadlı toyuqların baş sponsorluğu ilə Nuşi Can'a baxdınız.